Namazın insana təsir etməsi, xüsusilə də dünya tamahını azaltması və Allahla bağ qurması onun necə qılındığından asılıdır. Sadəcə zahiri hərəkətlərlə qılınan namaz bu dərin təsirləri yaratmaya bilər. O kəslər ki, namazlarında hər şeyi unudaraq, ruhən və cismən yalnız Allaha müti olub, ona boyun əyərlər. Allah qarşısında kiçilərlər. Böyük ariflər də məhz buna işarə edirlər. Namazın təsirləri və səmərəli olması üçün aşağıdakılar önəmlidir. Qəlb huzuru. Namaz zamanı qəlb dağınıq olmamalı. İnsan Allahla danışdığını hiss etməlidir. Diqqət və şuurla hər kəlmənin mənasını düşünərək qılınan namaz insana daha dərin təsir edir. Daimiyyət. Vaxtında və daimi qılınan namaz qəlbi təmizləyir. Haramlardan uzaq həyat, günahlarla dolu həyat namazın təsirini azaldır. Təvazu və səmimiyyət. Özünü böyük görmədən Allaha təslim olaraq namaz qılmaq. Məsumların buyurduğu kimi namazı öz vaxtında elə qıl ki, sanki sonuncu namazındır. Bu yanaşma namazı rituallardan çıxarıb qəlbi dəyişdirən bir vasitəyə çevirir. Yəni namaz sadəcə bir ibadət deyil, insanın Allaha qayıdış yoludur. Əgər belə qılınsa, o zaman dərdin dərmanı olduğu aydın şəkildə hiss edilir.